Həmçinin tövsiyələrimdən qardaşlığı xatırlatmaq istəyirəm. Qardaşlıq sadəcə yeməkdə, içməkdə toplanmaqdan və yaxud da münasibətlərdə toplanmaqdan və yaxud da bir-birinin üzünə qarşı səna etməkdən ibarət deyil. Qardaşlığın daha geniş mənası var, daha əhatə edici mənası var. Ona görə baxsaq kitabı sünnəyə görərək qardaşlıq haqqında bir çox işarələr var, ayələr var, dəlillər var. Allah Azze ve Celle Kur'an-ı Kerim'də buyurur, İnnəməl müminunə ixva, həqiqətən müminlər qardaşdırlar. Başqa bir ayədə Allah Azze ve Celle buyurur, Al-İmran Suresinin 103. ayəsində, وَاَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Allah'ın ipindən möhkəm yapışın, və parçalanmayın. İmam Müslim rahmehullah sahih kitabında Abu Hurayra radıyallahu anhu'dan hadis rivayet edilir. Peygamber sallallahu aleyhi ve sellem buyurur: "La tahasadu ve la tenacashu ve la tabagadu ve la tedabaru." Birbirinize hasad etmeyin. Birbirinize karşı hile kurmayın. Birbirinizden yüz çevirmeyin. Birbirinize karşı buğz beslemeyin. Yani birbirinizden nifret etmeyin. وَلَا يَبِعْ بَعْضُكُمْ عَلَى بَيْعِ بَعْضٍ Birbirinizin ticaretini körlamayın, birbirinizin ticaretinin üzerine ticaret etmeyin. وَكُونُوا عِبَادَ اللّٰهِ اِخْوَانَ Ey Allah'ın kulları, kardeş olun. Yani bu hadisin bu evvel hissesinde o görünür ki, gıybet etmek, hilekarlık olmak, düzenbaz olmak, buğz beslemek, yüz çevirmek, bunların hamısı gerçek kardeşliğe mani olur. Bunların hamısı gerçek kardeşliği bozur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin arxasında qaldığımız yerdən o tərəfə yenə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əl-Müslim əxul-Müslim, müsəlman müsəlmanın qardaşıdır. Lə yəzlimuhu, ona zülüm etməz. Və lə yəxzuluhu, və onu heç vaxt darda qoymaz. Və lə yəxqiruhu, və heç vaxt onu təhqir etməz. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem əli ilə qəlbinə işarət edərək buyurur ki, Təqva buradadır, təqva buradadır, təqva buradadır. Yəni bir insan iddia etməsi ilə ki, mən təqvalıyam, iddia etməsi ilə ki, mən gerçəkdən qardaşlarım haqqını verirəm. Bu kifayət deyil. Əsas bunun meyarı oradadır ki, bir insan bir müsəlman qardaşını həsəd edirmi, bir müsəlman qardaşından üz çeviribmi, bir müsəlman qardaşını aldadırmı, hiləbazlıq, düzənbazlıq edirmi, bir müsəlman qardaşına zülm edirmi, təhqir eləyirmi, onu alçaldırmı? Bunlarla bilmək olur həqiqi təqvanın mənasını. Və Peyğəmbər sallallahu aleyhi ve sellem hədisin arxasında həmçinin buyurur bi həsəbi imri'in minə şərrə ən yəxqirə axahıl muslim. Bir müsəlmana şər olaraq yetər ki, müsəlman qardaşını təhqir etsin. Və Peyğəmbər sallallahu aleyhi ve sellem həmin hədisin arxasında buyurur kullul muslim aləl muslim haram dəmuhu və məlhu və irdu. Müsəlmanın müsəlmana hər şeyi Müsəlmanın müsəlmana canı, malı, irzi haramdır. Yəni, heç bir müsəlmana halal olmaz ki, bir müsəlman qardaşının malına toxunsun, haqsız yerə onun malını yesin. Haqsız yerə bir müsəlman qardaşına zülüm etsin, irzinə, namusuna, şərəfinə toxunsun və bir müsəlman qardaşına dil atsın. Ona görə, əziz qardaşlarım, İmam Buxari rahmehullah səhih kitabında gətirir Ənəs ibn Məlik radiyallahu anhudan, Buyurur Peygamber sallallahu aleyhi ve sellem, Müslüman kardeşine yardım etkinen zalim olsa da, məzlum olsa da, sahabelerden biri kalkıp deyir ki, Ya Resulallah, məzluma yardım etmeyi bilirik, ama zalime biz necə yardım eləyək? Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, onu zulmünden korumağın, zulmüne mani olmağın ona yardımın sayılır. Ona göre aziz kardeşler, bizler çalışmalıyıq gerçek, Müsəlman olmağa çalışaq və qardaşlığımızı sadəcə Allah üçün edək. Mənfəətə görə deyil, hər hansı bir qardaşlıq, hər hansı bir dünyavi mənfəət üzrə qurularsa, o qardaşlığın ömrü, o dünyavi mənfəətin ömrü qədər olar. Ona görə əgər müsəlman qardaşlığı, iman, təqva, Allah qorxusuna görə qurarsa, bu olduğu müddətcə o insanların arasında qardaşlıq və aralarında sevgi və məhəbbət. Davam eləyər. Və sevgi məhəbbət olan yerdə, dəstək olan yerdə, müsəlman müsəlmana yardım edən yerdə heç zaman müsəlmanın sırtı, arxası yerə gəlməz. Qardaşlıq ucuz şey deyil.
Her insana Müslüman olmak, her insana İslam kardeşliğini yaşamak nasip olmaz. Ona göre bunun değerini bilip, kıymetini bilip bunu değerlendirmemiz lazımdır. Bakın Şeyhül İslam İbn Teymiyye rahimahullah ne güzel misal çekir. Deyir ki, kardeşliğin misalı elle gözün misalına benzeyir. Necə ki insanın gözü yaşardıkta el onu silir. Ve insanın eli ağradığı zaman gözden yaş dökülür. Ona göre kardeşlik belə olmalıdır. Bir-birinin dərdini çəkmək ilə olmalıdır. Sələflərdən birindən soruşurlar ki, sən qardaşlığı necə dəyərləndirirsən? Kimin sənin gərçək dostun olduğu, kimin sənin gərçək dostun olmadığını nədən bilirsən? Deyir, ondan bilirəm ki, gərçək dostum mənim qəmimi, qüssəmi, kədərimi daşıyır. Gərçək dostum mənə Allahı xatırladır. Gərçək dostum mən xata eləyəndə xatamı düzəldir. Haqqına girdikdə məni bağışlaya bilir. Bəs deyir, sən ona nə edirsən? Deyir ki, mən də onun arxasıyla daim xeyir dua edirəm. Allah Azze ve Celle bizi xeyirli müsəlmanlardan, xeyirli qardaşlardan etsin. Və sallallahu aleyhi ve sellem, mübarik ala nəbinə Muhammed.